Götürürük gelin. Yine bir sloy veya bazada necə çəkmişdiksə, hər yerinə bərabər şəkildə çəkirik. Bəli, öz dırnağına geldi de belə eləyirsiniz. Adi tips işləyəndə de belə eləyirsiniz. Birinci yapışqanlıq verirsiniz. Kisti tam boşaldandan sonra boş kistlə diblərinə doğru hərəkət eləyirsiniz. Və əmin olmalısınız ki, kənarlarına dəyməsin. Bir damcı dəydi, daşacaq. Və bunu şərt deyil ki, elə iki dəfəyə işləyib qutarasınız. Eybi yox, üç dəfə qoyun, amma ideal qoyun. Gəli. Çevir. Vəsəl, bunu elədik. İndi bir dənə damcı götürürük. Atırıq bura. Bu görürsünüz ki, axan geldi. Başlayırıq bunu belə fırlamağa. Fırladıqca gel, sərtləşir, sərtləşdikcə bizə tabi olur. Birbaşa işləyəsi olsanız gel axıb töküləcək. Baxın, hələ hazır deyil. Hələ fırlayıram. Əziyyət çəkmək istəmirsinizsə, kozmon gellərindən götürə bilərsiniz. $60 olan. Yollar $60 deyil, ucuzdur. Uca burada başlayıb dibinə getmirsiniz. Yüngül bir dənə yavaş belə eləyirsiniz və dayanırsınız. Çox dibinə getmirəm. Və qətiyyən kisti dırnağa vurmuram. Dırnaqdakı materialla kistdəki material bir-birindən təmasda olur. Və dırnaq çevrilir tərsinə. Tərsinə çevriləndən sonra bir balaca yuxarı qaldırıram. Bax, o bayaq deyirsən, ucunda topalaşma. Bax, həmin bu gel gedir dibə tərəf. Ucunda qalmır. Bunda bir balaca ark olduğuna görə apex hissəsi hündürdə qalmayacaq. Düz olmalıdır dırnağın üstü. Bəli. Dümdüz elədik. Çeviririk dırnağı. Yenə Azərbaycan üsulu başına gözünə döyürük. Onu da hara vursam orada duracaq. Baxıram, hələ kərşik qaydasındadır. Axan yerlərini sırazı götürürəm. İstəyirəm, bir də çevirirəm. Fərqi yoxdur, yəni ona heç olan deyil. Çünki əvvəlcədən geli fırlamışam deyə, hara qoymuşam orada duracaq. Heç ehtiyac yoxdur, baxın, düzdür. Yalanın çəkimdə gönəs eləyirəm. Baxın, kist dəymir. Kisti qətiyyən vurmuram. Vurdum, bütün gel aparacaq. Belə eləyirəm, fərqi yoxdur. Əli silkələyirəm. Ürəyim hansı formaya istəyir, sala bilirəm. Və dümdüz saxlayıram. Bir balaca vururam, göndərirəm aparata. 30 saniyə sonra çıxardıb verirsəm mənə. Birincidə 20 saniyə. Niyə geli nazik qoymuşdum? İkincidə 30 saniyə. Çünki geli artıq qalın qoymuşam. Qalın qoyduğum geldə qurumayacaq. Gözün aparatda olsun. Qızlar, canınız zəhmət olmasa bəyənin. Birazdan açacağım. Bütün suallarınızı verəcək. 30 saniyədə indi qurudacaqsan. Oldu 1 dəqiqə. Dırnaqlarım barədə bilirəm ki, orada nəsə yazmaq istəyirsiniz, amma bu kommentariyalar bağlı deyə yaza bilmirsiniz. İçinizdə qalır, cavabını verim. Netlə yandırmışam, hələ də müalicə olunur. Amma deyəsəm, bu haqqında heç bir keyfiyyəti yoxdur, müalicənin də heç bir əhəmiyyəti yoxdur. Bu xanımın dırnaqları, sən dırnaqların qəşəkdir.
yəqin ki görürsüz. Hı-hı. Tək mən görmürəm. Bax, o boşluq olmamalıdır. Deməli, bir balaca da gel çəkməliyik. Mənim üçün buna əlim dəydi. Artıq mən bu, belə deyək də, buranı yağlandırdım. Bura qoyduğum material öz keyfiyyətini itirəcək. Ona görə tez spirtlə silirəm və o spirtin uçmağını gözləyirəm. Ağıllı ustalar var, deyir ki, spirt olmaz. Ay, nə bilim, tipsin çatdadır, ay, nə bilim, dırnağa nə eləyir. İnanın ki, hamısı nağıldır. Tarixi nadir yarıya qədər oxumuşam, hələ elə bir şey görməmişəm. Gözləyirəm bu uçmağında olur. Mən yenə gel tətbiq eləyəcəmsə, bunu birbaşa eləmirəm. Yenə gelib bir sloy hər yerinə çəkəcəm. Bu mütləqdir, yəni. Gelin qaydası budur. Pilkasız texnikada da falan da. Əgər boşu-boşuna gel qoymaq istəmirsinizsə, itkiyə getməyini istəmirsinizsə, materialınızın zay olmağını istəmirsinizsə, gelin hər tərəfə bərabər şəkildə paylanmağını istəyirsinizsə, onda mütləq bu texnikadan istifadə edin. Bir də yadından çıxmamış qızlar, dırnağın dip hissəsində qalan rəngli bazanı tam silməyin, dırnağın deyəni kistində. Bir balaca burada saxlayın, çünki hər dəfə o gelin rənginə qarışır, gelin rəngini bir balaca dəyişdirir. Uca artıq axırıncı sloy olduğuna görə indi tam siləcəm. Geli götürürəm. Yenə eyni qaydada fırlayıram. Gel mənə tabi olana qədər. Apiksimə ehtiyac yoxdur, yetəri qədər hündürdür. Geli çəkirəm, fırlayıram. Çəkirəm, fırlayıram. Çəkirəm, fırlayıram. Çəkirəm, pəcrokları götürürəm, fırlayıram. Bu hissələrdəki boşluqları örtürəm. Çünki ora bizim arkamızdır, yəni divar hissəmizdir. Biz ora möhtacıq, ora olmasa arka olmayacaq. Çevirirəm, yenə eyni qaydada bu hissələrdə örtürəm. Və yenə dırnaq tərsinə çevrilir. Bu dırnağın qiyməti 120 manatdır. Bunu gedib 30 manata işləmirsiniz. Əgər müştəri profesional dırnaq istəyirsə, əgər ideal görüntü istəyirsə, əyri dırnaqların bərpası, proseduru və qalıcı dırnaq istəyirsə, 120 manatından keçməlidir. Yaxşı işləsəniz, niyə olmur ki? Mənə bütün günü yazırlar, Nigar xanım gəlir, mən götürmürəm. Çevirirsiniz. Və sırası aparata. 30 saniyə sonra verirsiniz mənə. Bunu niyə hər dəfə 30 saniyə sonra çıxardıram? Çünki üstünə qoyduğum gel aparata gedəndə altdakı o sıxdığım geli başlayır açmağa. Ona görə 30 saniyə sonra çıxardıb mən onu sıxmalıyam ki, yenidən əvvəlki vəziyyətinə qayıtsın. Birbaşa 60 saniyə qurudası olsa o, o gel açılacaq oradan lapatqaya dönəcək o dırnaqlar. Siz də manikür hissəsini ucu bildiniz. Manikür hissəsi yadınızda qaldı da. Bazan çəkilmə hissəsində bilirsiniz. O hissələri işləyəcəksiniz. Yerdə qalan hissəsində mən gələcəm. Buradan belə ucu qaldı. Pilkanın məharətinə. Əgər pilka texnikanız qəşəkdirsə, zaten dırnaq qəşəkdir. Qoyursunuz aparata, yenidən bir 30 saniyə quruyur. Bura qədər gel məsələsi həll oldu. Forma gelimizi elədi, şablonumuzu yerləşdirdik, hər şey qaydasındadır. Bu dırnağın atma ehtimalı sıfırdır. Fikirləşin, yəni. Orijinal məhsullarla işləməmişəm.
Sadəcə baza, digidrator, belə deyək də, primerim orijinaldır. O da ki, wow dərəcədə yəni məhsullar deyil. Ucuz məhsulların normallarıdır da belə deyək. Amma atmayacaq. Geldi Elisandır, atmayacaq. Düzdür, Elisand dırnağı çökürdəcək. Çalış 21 gün sonra yenidən gəl yanımıza sökək dırnaqlarını. Yaxşı gel deyil. Amma düzgün işlədiyimə görə bu dırnaqda atma ola bilməz. Üstünü silirəm. Keçirəm pilka texnikasına. Bənisev, çox sağ olun, minnətdaram. Qızlar, zəhmət olmasa canlını bəyənin. 442 nəfər var, 83K bəyəni və yaxud da 70 paylaşım, yəni azdır da bu. Açıq-açığına bütün sirlərin hamısını göstərirəm. Düşünün, bunu dərslərdə göstərəndə, eləyəndə modelləri otaqdan çıxardırlar. İndi keçirəm pilkaya. Qızlar, Yadivan plikaları superdir. Bu dəqiqə satışda olan bütün plikaların hamısını vurub keçir, həqiqətən. Yüzün yüzə, gelin üstündə yüzün yüzə plikalarla işləyirsiniz. Plika texnikası necədir? Birinci üst hissəsindən başlayırıq. Arkanın texnikası tamamilə fərqlidir. Dırnağın üstü dümdüz olmalıdır. Plikanı dırnağın üstünə qoyanda, sizə belə göstərim. Arada bax, bu boşluq yaranmamalıdır. Görürsünüz, burada boşluq var. Ona görə bunu dümdüz və belə-belə aşağı yuxarı yox, sadəcə bir hissəyə qoyuruq, belə-belə hərəkət elətdiririk, ora dümdüz qalmalıdır. Baxın, aşağı yuxarı getmirəm. Üstünə qoyub da getmirəm, baxıram. Fikir verin indi bir dənə bura diqqətlə. Baxın, bura matlaşdı, bura matlaşdı. Amma orta parlaq qaldı. Deməli, burada səhvlik var, əyrilik var. Eyni yerə pilkanı bir də qoyuram. Və çalışıram düz tutum ki, ucunu əyməyim. Yavaş-yavaş apiksdən götürürəm. Deməli, ucunda da hündürlük var idi. Çox az bir şey qalıb. Amma pilkanı belə-belə-belə-belə-belə-belə eləsəniz, ucu hər yerini səhv şəkildə matlaşdıracaqsınız. O dırnağın forması əyri olacaq. Plika əvvəldən haradadırsa axıra qədər orada durmalıdır. Gəl, bax, diqqətlə plika texnikasına. Bax, dümdüz, dümdüz. Hərəkət elətdirmirəm. Baxın, çox az bir şey qaldı, qızlar. Diqqətlə bir dənə baxın. Işıqda salıram sizin üçün, rahat görəsiniz deyə. Bir dənə gözlüyün ekranda fokusluyum. Baxın, bu hissədə çox az bir hissə qaldı. Ucu yavaş-yavaş, bunlar bir-birindən belə deyək də qovuşurlar, sevgililər. Ayırmışdım. Eyni yerdən yenə qoyuram plikanı. Və eyni qaydada plikalamağa davam edirəm. Çox az qaldı, yenə. Və finish. Baxın, qızlar. Bir dənə dırnağın üstündə sonsuzluq yarandı. Və gəldi, düz xətlə birləşdi. Bircə dəfə də çəkəcəm, artıq uca dümdüz olacaq. Vəsio. İndi dırnağı çevirirəm bu hissəyə. Necə ki, burada, baxın düzlüyə buradan, düz işləmişdimsə, eyni qaydada da burada işləyirəm. Amma üstünə qoyub gedə bilmərəm. Çünki bura stres nöqtəsidir. Mən buranı çox incəltsəm əgər, bu buradan sınacaq. Yenə burada düz işləyəcəm. Amma birinci altına baxacam. Görün, mənim burada nə qədər yerim var. Geli zaten yetəri qədər incə qoymuşam mən. Deməli, çox gedə bilmərəm. Düz saxlayın. Bir balaca gedirəm. Yəni, üstünə qoyub getmirəm. Yenə deyirəm, eyni qaydada pilka düz hərəkət eləyir. Hər yerini bərabər şəkildə matlaşdırır. Bunu eləməyimin səbəbi bu enli dırnaqlar eləyirsiniz, ha, kənarlarını yığmaqdır və arkada divarı yaratmaqdır. Bu qədər. Bundan sonra artıq dayanıram. Çox gedə bilmərəm. Çünki bura, görürsünüz, incədir. Stres nöqtə zəifdir. Sınacaq. Çevirirəm. Eyni qaydada burada hərəkət eləyirəm. Bu
Bu arada bu gün tələbələrin ilk dərsidir və onlara ilk forma gel dərsidir. Birbaşa arka yığmaq öyrədirəm. Belə bir şey yoxdur da, yəni. Bu qədər səslər çıxmır. Birazdan çıxacaq. Gördünüz, bura düzdür, bura düzdür, bura düzdür. Artıq üstünlə mənim işim qalmadı. Mən keçirəm uclarına və bu kənar hissələrə. Bu hissəni görürsüz. Bax, bu qədər aşağı düşə bilməz. Pilkanı qoyuram. Görün, nə qədər bucaq açıldı. Burada bir bucaq açıldı. Düzgün pilka texnikasında pilkanı qoyursan və baxırsan. Burada bir bucaq açıldı və dibi də burada göz qabağındadır. Ona görə başlayıram bu hissəni pilkalamağa və qətiyyən belə-belə eləyib bu hissəni kəsmirəm. Dırnağa yəni. Bax, dırnağa dəyirəm, amma görürsünüz, bura dəyməmişəm. Ətinə dəymirəm. Orada bircə dəfə çəkəcəm pilkanı. İndi girdim bir dəfə. Sıxıram dırnağa və çəkirəm. Sıxıram dırnağa və çəkirəm. Bu görüntünü görürsünüz. Dırnaq kənardan baxanda, bax, bu qaydada olmalıdır. Üstü də bu qaydada olmalıdır. Düz, hələ biz üstündə işləyəcəyik. İndi çevirirəm bu hissəyə. İndi bura baxın. Xanımlarda həmişə qrupa deyirəm ki, pilka səhvdir, pilka səhvdir. Nigar xanım, görə bilmirəm, hara səhvdir. Bax, bura səhvdir. Belə olmamalıdır. Belə olmalıdır. Öz natural dırnağınız hardan gedirsə, ona əlavə elədiyiniz dırnaq da onu tamamlamalıdır. Yoxsa buradan pilkalayırsınız belə. Forma verəndə. Üstünü açırsınız, sədəfin üstü açıq qalır. O səhvdir. Eyni qaydada buranı işləyirəm. Və yenə deyirəm. Uzaqlaşdırıram, işimə uzaqdan baxıram. Yaxından yox. Yaxından baxanda zaten o səhvləri görməyəcəm. Sadəcə uzaqdan. Çevirirəm. Uzaqlaşdırıram, düzdür. Uzaqlaşdırıram, düzdür. İndi dırnağı tuturam əlimlə. Ucundakini götürürəm. Və bu hissəni pilkanı əyri qoyub, bax, bu qaydada. Belə qoyub. Başlayıram belə pilkalamağa. Mütləqdir ki, sədəfi sıxmalısınız. Dırnağı çevirirəm və başlayıram tərsinə baxmağa. Əsas buradır. Bura düzdürsə, vissiyo. Başqa yerindən işim yoxdur. Çevirirəm. Burada gördüyünüz bu kvadratlıq var. Bu interesində belə üçkünç bir şey. Bunu başlayıram yavaş-yavaş aval eləyib. Dibindən buradan yox ha. Bura girmirəm. Sadəcə uç hissəsində. İncə-incə. Baxırsınız da yəqin ki. İncə-incə. Qaldırıram yuxarı. Bunu video şəklində dostlar sizə verəcəm. Sizin üçün qayd eləyirəm burada. İncə-incə qaldırıram yuxarı. Burada bu görüntünü aldım. Keçirəm bu bir hissəyə. Arka tipslərində pilkalanma qaydası budur. Üst formanında pilkalanma qaydası budur. Sadəcə üstü pilkalanmır. Alt hissəsi bu cür pilkalanır. Qızlar, zəhmət olmasa canlını bəyənin və paylaşın. 556 nəfər var canlıda. Amma bəyəni sayı 97-dir və paylaşım 84-dür. Yenə deyirəm, əgər maraqlıdırsa sizin üçün eləyin. Maraqsızdırsa elə canlını tək də eləyə bilərsiniz. Və qətiyyən də minnət qoymuram, nə də sizə agresiv deyiləm. Səs tonum bəlkə də agresiv gələ bilər, çünki yorğunam. Amma ən azından baxırsınızsa, nəsə öyrənirsinizsə, bunun qarşılığında heç olmasa bir dənə like eləyə bilərsiniz. Yəni, mən sizdən 600 dollarlıq falan şir istəmirəm. Baxıram bu hissəyə və bu hissəyə. Uca burdan sonra qızlar, texnika dayandı. Artıq texnika ilə bizim işimiz yoxdur. İndi biz görməyi bacarmalıyıq, baxmağı yox. Dırnağı çevirib düz tuturuq birinci. Bir balaca altını qaldırırıq. Altını qaldırırıq və baxırıq. İki tərəfinə də fırlayırıq.
baxırıq. Görürsünüz, baxan kimi görürəm ki, bu hissə aşağıdır, bu hissə yuxarıdır. Diqqətlə baxın, siz də görəcəksiniz. Həmin hissədə biraz da işləyəcəm. Vəsio. Çevirirəm dırnağı tərsinə. Baxıram. Ucunda hələ ki yeri var da, yəni incəldə bilərəm bu hissəni bir balaca. Onu onsuz da incəldəcəm. Birinci ucuna baxıram, görüm ucunda harda əyrilik var. Ucu hələ ki düzdür, elə bir böyük əyrilik yoxdur. İndi keçirəm texnika olan hissəyə. Burada texnika nədir? Bu düz xətlə, bu düz xətti və bu düz xətti aval hərəkətlərlə birləşdirməkdir texnika. Yəni, ucu bayaqdan düz gedirdik, düz gedirdik. İndi bir balaca pilkamız başlayır əyilməyə. Bu iki düz xətti başlayır bir-birinə birləşdirməyə. Bunu istəyirsiniz yuxarıdan aşağı şəkildə eləyin, istəyirsiniz aşağıdan yuxarı şəkildə eləyin. Sizə hansı rahatdır elə eləyin, amma üstünə qoyub getməyin. Uzaqlaşdırın, baxın bir də. Uzaqlaşdırın, baxın bir də. Ta ki bu üstündəki, bax bu kvadrat hissə itənə qədər. O avallığı dırnağa verirsiniz. Bu arada kitab deyirsiniz, abi. Kitabda da bütün dərslər hamısı bu qaydada izah olunur. O gün biri çıxıb deyirdi ki, şeydir, kitabda heç nə öyrətmir. Görüb ki, kitabı. Hələ kitabı görməyib danışır orada boş-boş, kimisə tulasdır, bilmirəm. Yəni, kitabda bildiyiniz kursu evə gətirir. Gedib heç bəlkə də 500-600 manat verdiyiniz kurslarda öyrənə bilməyəcəyiniz şeyləri sizə öyrədəcək. Baxın, yavaş-yavaş dırnaq ucu formasını almağa başlayır. Bu hissədən bir də baxıram. Görürsünüz, hələ də var. Ki, mən bu hissəyə dəymirəm. Əsas bu hissədə forma verməyə çalışıram. Hər şey qaydasındadır. Çevirirəm, belə baxıram. Burada bir balaca var. Onu da götürürəm. Ucuna baxıram. Görün, mən nə qədər burada plika işlədim. Əyirsiniz dırnağı. İndi uca artıq üstünə baxmağın vaxtı gəldi. Dırnağı əyirsiniz qabağa. Bax, bu qaydada əyirsiniz qabağa. Əyirsiniz və baxmağa başlayırsınız. Uca artıq belə baxmaq sizin öz gözünüzlə yox, müştərinin və kənardakıların gözündən baxmaq deməkdir. Baxaq görək, harada boşluq qalıb, harada nə qalıb. Üst hissəsində hər şey normaldır. Keçirəm apiksinə. A piksində əgər bacarmırsınızsa sərt plikalarla işləməyi, onda artıq yüngül plikalarla işləyə bilərsiniz. Burada incə-incə işləyirik ki, zədələməyək diblərini. Və çox naziltmirik, aç loka verməsin. Uşaq macından öldü.
Uca burada texnika yoxdur qızlar. Sadəcə göz var və əl səliqəsi var. Texnika qutardı. Hədiyyə atanlar çox sağ olun, minnətdaram. Düz saxlarını.